Müdafiə Nazirliyinin daha bir zabiti saxlanılıb. Bakı Posta istinadla xəbər verir ki, bu barədə hərbi polisin sabiq rəisi ehtiyatda olan polkovnik hərbi ekspert Rövşən Məhərrəmov deyib. Hərbi ekspert həmin zabitin də tərtər işi ilə bağlı saxlanıldığını güman edir. Bildiyimiz kimi, Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən general-mayor Bəkir Orucov hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. İstintaq qrupu bunu araşdırır. Generalın həbs olunması ilə bağlı açıqlama verməliydilər. Bəlkə də istintaq qrupu açıqlamamağı məsləhət bilib. Aldığım məlumata görə təkcə general deyil, başqa bir zabit də həbs olunub. Onun təhqiqatçı olduğu deyilir. Belə qanda Müdafiə Nazirliyinin təhqiqat şöbəsinin zabiti olub deyə o vurğulayıb.